zamanlar intihar halları çoxalıb və bunun qarşısını almaq qeyri-mümkün olub. Edə biləcəyimiz tək şey intihara təhrik edən halların aradan qaldırılmasıdır. Bu haqda psixoloq Gülnar Orucova. Hal-hazırda intiharların sayı günbəgün artır və nəzərə alsaq ki, intiharlar əvvəllər 15-23 yaş arası olurdu, ancaq indi 8-9 yaşında intihar eləyən uşaqlar da var. Yəni, intihar etmək istəyən insan bəzən düşünürük ki, bu həyatına son verir və həyatı sevmir, ancaq elə deyil. İntihar edən insan həyatı bizdən qat-qat çox sevən insanlardır. Ancaq onlar, belə deyim də, iradəsi hardasa zəif olduğu üçün və həyatda reallaşmayan arzuların elə bilirlər ki, onlar ömür boyu reallaşmayacaq və yaxud da ki, düşünürlər ki, artıq bu həyatda bu arzum reallaşmadısa, həyatıma son verməliyəm və intihara cəhd edirlər və yaxud da intihar edirlər. Bəzi insanlar olur ki, bunlar intihara sadəcə cəhd edirlər. Buna nə deyirlər? Suisid halları deyirik biz. Sadəcə cəhddir. Məqsəd özünü öldürmək deyil. Məqsəd ailəsinə və yaxud da ətrafındakı insana nəyisə elətdirməkdir. Ancaq bəzi insanlar var ki, elə bunun sırf intihara cəhd elədiyi halda ölümünə də səbəb ola bilir. Ancaq bəzi hallar var ki, insan həqiqətən intihar edir. Ümumiyyətlə, insan, hər bir insan ömründə bir dəfə də olsun intiharı düşünür. Bu normal bir haldır. Çünki insan müəyyən yaşlarda olur ki, bəzən universitetə girə bilmədiyi halda həyatdan bezir, bəzən istədiyi insandan evlənə bilməyəndə həyatından bezir, bəzən həddən artıq problem olanda, uğursuzluqlar olanda, ayrılıqlar olanda intiharı düşünə bilir və yaxud da intihar etmək istəyi gəlir. Ancaq biz motivasiyamızı və stresə davamlılığımızı artıranda bu hallardan üzləşmirik. Stres hər bir insanın həyatında var. Əgər biz düşünürüksə ki, stres bəzi insanların həyatında heç yoxdur, bu yalan olar. Çünki hər birimizin həyatında stres var. Ancaq bu stresə davamlılığımız nə səviyyədədir? Yəni, biz əgər stresə davamlı olsaq, biz aqressiyamızı azalda bilsək, biz insanlarla düzgün münasibət qura bilsək, biz gələcəyə odaqlansaq, belə deyim, gələcəyi daha çox planlasaq və yaxud da gələcəkdəki arzularımızın reallaşmasını istəsək, o zaman bizdə motivasiyamız daha yüksək olur və motivasiyamız yüksək olanda bizim həyat eşqimiz də artır və yalnız gələcək barədə düşünürük, planlar qururuq. Bəzən insanlar var ki, gələcək barədə çox düşünəndə belə, gələcəyi çox planlayanda belə depressiyaya düşə bilirlər. Daha çox intihar edən insanlar depressiv insanlardır. Depressiyanın müxtəlif növləri var. Bəzən yaz-payız aylarında depressiya olur. Yəni, bu, hər bir insanda olan hallardır və öz-özünə keçir. Bəzən olur ki, depressiyanın melanxolik depressiya olur, distim depressiya olur ki, hətta 3 illə davam edə bilən bir depressiyadır və 3 illə davam edirsə, müəyyən zaman kəsiyində əhvalı normallaşır, sonra pisləşir. Məsələn, bir həftə yaxşı olur, 5 gün pis olur. Yəni, distim depressiyanı yalnız mütəxəssislər aydınlaşdıra bilir və intihar eləyən insanlar da tez-tez depressiyaya düşən insanlardır. İnsan, belə deyim də, intiharı düşünür və ani olaraq qərar verir və araşdırmalar göstərmişdir ki, intiharı edən insan son anda özünü qurtarmaq istəyir. Yəni, ancaq bu alınmır. Yəni, hər kəs belə deyil. Və son dönəmlərdə biz ən çox nə ilə rastlaşırıq? Universitetə qəbul olmayan abituriyentlər intihar edir. Mən valideynlərə səslənirəm. Universitet hər şeydirmi? Və yaxud da universitet sizin övladınızın həyatından vacibdirmi? Mən hər birinizi anlayıram. Bugün hər bir valideyn ümumilikdə, belə deyim də, aylıq gəlirinin bəlkə də 80%-ni verir ki, mənim uşağım repetitor yanına gedir. Ancaq sənin uşağın repetitor yanına gedir, sən maaşının 80%-ni verə bilərsən, burada başqa bir məsələ var. Övladımızın üzərinə məsuliyyəti qoymalıyıq, ancaq məsuliyyəti günahlandıraraq qoymalı deyilik. Biz övladımıza anlatmalıyıq. Mən sənin gələcəyin üçün, sənin inkişafın üçün səni repetitor yanına göndərirəm və çox istəyirəm ki, sən universiteti qazanasan.
Ancaq valideynlər nələr eləyir? Sən universiteti qazanmasan, görəcəksən onda mən ne edəcəm? Mən maaşımın nə qədər faizini sənə verirəm universiteti qazanasan deyə. Yəni bu cür ittihamlarla bəzən də valideyn elə bilir ki, onun övladı 24 saat oxumalıdır və yaxud da əlində bütün günü kitab olmalıdır. Xeyr, belə deyil. Ümumilikdə abituriyentlərin 4-6 saat oxuma müddəti var. Əsas da 4 saatdan sonra onların oxuduğu yadlarında o qədər də qalmayacaq. Çünki artıq beyin kifayət qədər yüklənir və 4 saatdan artıq oxumaları məsləhət deyil. Övladınıza asudə vaxt ayırmalısınız, qayğı, diqqət ayırmalısınız, sevgi verməlisiniz. Yəni bunu verməlisiniz ki, övladınızda motivasiyası yüksək olsun. Bəzən deyir ki, yox, mən övladıma sevgini qadağan edirəm, o heç kimi sevə bilməz, çünki onun hədəfi var, o universitetə girməlidir. Belə bir fikir yoxdur ki, sevgi universitetə girməyi axsatır. Belə bir fikir yoxdur. İnsan sevəndə motivasiyası daha yüksək olur. İnsan sevəndə həyat eşqi artır. İnsan sevəndə, belə deyim də, xoşbəxtlik hormonu daha çox olur və o serotonin deyirik. Serotonini əlbəttə ki, biz heç bir analizdə onun yuxarı-aşağı olduğunu görə bilmərik. Ancaq ki, insan danışanda hiss edirik ki, bunda serotonin yüksəkdir, yoxsa aşağıdır. Və bəzən də serotoninin aşağı olması, insanın, belə deyim, depressiv vəziyyətdə olmağı, intihar səbəb olur. Və ən çox intihara görürsünüz müəyyən yaş kəsiyi var ki, bu dönəmdə uşaqların çox amma çox sevgiyə ehtiyacı olur. Ən çox görürsünüz sevgi üstündə, sevgi üzərində, ayrılıqlar üzərində intiharlar olur. Bir də intiharlar olur son dönəmdə universitetə qəbul olmayanda. Hər birimiz istəyirik ki, övladımız xoşbəxt olsun. Övladımıza o qədər sevgi verməliyik ki, o başqa bir insanın sevgisinə möhtac olmasın ki, sevgisinə möhtac olandan sonra o insan da ondan ayrılanda ölümə tərk olunmuş olur. Yəni, övladımızı mən hər zaman deyirəm, qızınızı o qədər sevin ki, o qədər sevgi verin ki, o artıq qarşı tərəf, qarşı cins ona nə isə eləyəndə o ailəsinin onu daha çox sevdiyini hiss eləsin. Bəzən övladımıza düşünürük ki, bunu alaq sevgimizi əşya ilə, sevgimizi nə bilim, telefonla, geyimlə, yiyəcəklə bildirir ki, mən səni sevirəm. O bizim borcumuzdur. Onu hər birimiz etməliyik. Bizdə daha çox bilirsiniz nə daha önə çəkilir? Sevgidən çox qoruma. Mənim övladımı bu telefon olmalıdır, mənim övladımın bu əşyası olmalıdır, mənim övladımın geyimi filan marka olmalıdır. Amma mənim övladıma sevgi verməliyəm, mən övladıma xoş söz deməliyəm, mən övladıma onun mənim üçün dünyada ən çox sevilən varlıq olduğunu hiss elətdirməliyəm fikri yoxdur. Ona görə də bugün intiharların daha çox sayı, belə deyim, ayrılıqlar olanda olur. Və bəzən övladımıza elə şərtlər qoyuruq ki, bu belə olsa, mən səni siləcəm. Və övladımız da düşünür ki, hə, bu belə oldu artıq, artıq mən anam və atam üçün yoxam. Belə düşünməli deyilik. Həyat, ümumiyyətlə, mən deyirəm ki, hər bir insan səhv edə-edə nəyisə öyrənir. Və görürsünüz, belə bir haşiyəyə çıxıb müqayisə eləyək. Bir quş öz balasına uçmağı öyrədir. Bala bir dəfə yerə düşür, iki dəfə yerə düşür. Axırda bala nəyi öyrənir? Bala uçmağı öyrənir. Və ən əsası... Aha, belə deyim, bala uçmağı öyrənir. Və bizim övladımız da səhv edə-edə onun səhvlərini biz düzəldərək ona həyatda yaşamağı öyrədirik. Özgüvəni veririk ona, ona özünü təqdim etmə bacarıqlarını veririk, ona sosiallaşmasını, hər bir şeyini veririk. Ancaq biz ana və ata olaraq övladımız hər dəfə səhv eləyəndə onu günahlandırsaq, onu cəzalandırsaq, övladımız cəmiyyət üçün yararlı şəxs olmur və övladımız şiddət gördüyü üçün cəmiyyətə də şiddət aparır, şiddət uyğulayır cəmiyyətdə. Ona görə bilərəkdən heç kim səhv etmir. Biz nə zaman anlayırıq bu səhvdir? O zaman anlayırıq ki,
Artıq bizi belə deyim, qonşularımız qınayır, atamız qınayır, anamız qınayır, ətrafımız bizi ictimai qınağa çəkir. Səhv olduğunun artıq özümüzdə nəticəsini görürük, düşünürük, hiss edirik. O zaman biz bilirik ki, biz bu səhvi etmişik. O zamana qədər biz düşünmürük bu səhvdir. Yəni, bilərəkdən heç kəs səhv etmir və onun səhv olduğunu daha sonra biz anlayırıq. Bunu anlayandan sonra isə nə düşür bizim üzərimizə? Bizim üzərimizə o düşür ki, övladımızı bağışlayaq, bunun səhv olduğunu övladımıza başa salaq və həyatda davam etməsi üçün şərait yaradaq. Və bir də bəzilərimiz övladımız üçün gələcəyə özümüz qururuq. Sən belə olacaqsan, sən övladımıza şans verməliyik. Sən belə olacaqsan, yox, övladımız sual, sən necə olmaq istəyirsən? O sualı vermək lazımdır. Ki, baxaq görək ki, o özü necə olmaq istəyir? Və bəzən övladımızın arzularını məhdudlaşdırırıq və arzuları məhdudlaşdıranda bilin ki, həyata maraq da azalır. Yəni, biz arzularımızı məhdudlaşdırmalı deyilik. Yəni, onun arzularını reallaşdırmağa çalışmaq lazımdır və onun arzuları reallaşdıqca o daha çox xoşbəxt olacaq. Və bugün, əgər istəmiriksə, bizim övladımız intihar etsin, övladımızı sevməliyik, övladımızı həddən artıq dəyərli olduğunu hiss etdirməliyik, övladımız səhv etsin, İstə belə biz onu bağışlayacağımızı deməliyik, övladımıza özgüvən verməliyik, onu qiymətləndirməliyik, o bizim üçün dəyərli olduğunu bilməlidir. Və övladımızı gələcəkdə o necə olmaq istəyirsə, biz onu o cür görməyə razı olduğumuzu deməliyik. Yəni, bu daha doğru olacaq. Yəni, bəzən həddən artıq gələcəyi planlamaq da doğru deyil. Niyə gələcəyi planlamaq doğru deyil? Bir müqayisə edim. Biz gedirik bir geyim almağa. Geyimi əvvəlcədən təsəvvür edirik ki, bunun bu hissəsində gül olacaq, filan hissəsində naxış olacaq. Biz o geyimi gedib ala bilməyəndə nə baş verir? Baş verir ki, bizim əhvalımız körlanır. Gələcəyi də çox planlayanda bəzən həyat elə olur ki, o planlar düzgün getmir. Və nə baş verir? Biz artıq motivasiyamız düşür, həyat eşqimiz azalır, həyata marağımız azalır və sanki hər şey bizə maraqsız olur.